Molyar qatlıq və osmolyar qatlıq arasındakı fərqdən danışmaq istəyirəm. Bunun üçün kiçik bir nümunə verəcəm. Çünki nümunələr daha yaxşı anlamağa imkan verir. Burada bir qutu çəkəcəm. Hər qutuda 1 mol maddənin olduğunu hesab edək. Bildiyimiz kimi 1 mol 6.02 * 10^23-ə bərabərdir. Bu isə qutiya çoxsaylı kiçik hissəciklər və ya atomlar qoymuşub deməkdir. Bu halda 1 neçə qutu var. Burada bir qutu var. Bu qutunu kiçik yaşıl hissəciklərlə doldurmuşam. Bu urea və ya sidik cöfəri adlandırılır. Ureanın nə olduğunu bilməsəniz narahat olmayın, onu sizə çəkəcəm. Bu bədənimizdə azotun qurtulmaq üçün yaranan maddədir. Burada az sayda cəmi 2 atom azot var. Onların arasında isə bir karbon və bir oksigen var. Bu kiçik molekuldur. Kiçik olsa da orqanizmimizdən azotun sidik vasitəsi ilə və başqa yollarla atılmasında çox vacibdir. Bu sidik cöfəridir. Daha 2 qutu çəkəcəm. Bu qutuların içini çoxunuzun tanış olan duz, yəni natrium xlor ilə dolduracağam kiçik natrium və xlor hissəciklərini çəkirəm. Bu natrium xloriddir. Onlardan yenidən bir ədəd çəkəcəyəm. Amma xatırlayın ki, hər qutuda yalnız tam 1 mol var. Deməli, burada natrium xlorid var. Rəngləri sabit saxlamağa çalışacağam. Hər qutuda bərabər olmaqla 2 mol duzumuz var. İndi isə 3 qutu glukoza çəkəcəm. Bu tərəfə glukoza çəkirəm. Gördüyünüz kimi, bir qutu oraya 2 natrium, indisi 3 glukoza çəkdim. Glukozaları kiçik qırmızı dairələr kimi çəkirəm. Hər qırmızı dairə bir glukozanı göstərir. Glukoza molekulunun nece göründüğünü gösterme için kenarda çekek. O terkibinde oksigen olan molekuldur. Onun terkibinde oksigen ve hidrogenden ibaret küçük OH grupları var. Biri bu hissede, biri bu hissede aşağıda. Molekula OH grubu olan karbonda birleşir. Bu glukoza molekulu idi ve her küçük kırmızı nökte bir glukozanı gösterir. Burada alt mol hissecik var. Bu hissede biraz boş daha açacağım. Deyək ki, bu maddeleri götürüp 1 litre mayenin içine koyruq. Təsəvvür edin ki, burada su ilə dolu bir vədra var və suyun miqdarı 1 litrdir. Bu mənim kiçik 1 litrimdir. Bütün bu hissəcikləri vədranın içinə yığırsınız. 6 mol maddənin hamısı buradadır. İndi isə sizdən bu maddənin molyarlığını soruşuram. Əlimizdə 3 maddə var. Birinci sidik çöpfəri ilə başlayaq. Uriyanın mollyarlığı nə qədərdir? 1 mol sidik çöpfəri var, 1 litr su var. Yəni hər litrdə 1 mol maddə var. Bu da mollyarlığa bərabərdir. M mollyarlığı göstərir. Hesablamaq asandır. İndi natrium xlorid hesablayaq. Deməli, sizdə natrium xlor var. 2 mol natrium xlorid. 2 molo 1 litr suya tökmüşük. Natrium xloridin molliyarlığını 2 deyək. Son olaraq glukozaya baxaq. Glukoza 3 moldur. Buna görə də onun molliyarlığı da 3 olacaq. Ardıcıl olması yaxşıdır. 1, 2 və 3. İndi isə təsəvvür edin ki, böyüdücü şüşə götürmüşəm. Suyun bir miqdarını götürürəm və yaxınlaşdırıram. Bu hissə maraqlıdır. Suyun bir hissəsini götürüb böyüttükdə iç hissəsini daha yaxşı görə bilərik. Böyüttükdə belə bir görüntü alıram. Bunu sizin üçün çəkirəm. Dairəm çox səliqəli olmasa da sizdə ideya formalaşacaq. Bu kiçik dairənin içində görəcəksiniz. Birinci natriumu çəcəcəm. Belə bir şey əldə edəcəksiniz. Bu natriumdur. Bu hissədə başqa bir natrium çəkəcəm. Bunun nə olduğunu artıq bilirsiniz. Natrium müsbət yüklüdür. Bunu unutmayın. Müsbət yüklü natrium və bir qədər də xlor molekulları var. Onlara nə baş verdiyini görəsiniz, tebilərək də yanaşı çəkməyəcəm. Onlar yanaşı dayanmağa başlayır. Onlar suyu dəf edəndə maraqlı hadisə baş verir. Burada H2O var və onlar suyu dəf edir. Oksigen mənfi yüklənir. Oksigeni burada çəkəcəm. O 2 ədəd hidrogenlə birləşib. Bunun kimi 2 kiçik hidrogen. Bunlar isə qismən mənfi yükləmiş oksigen və müsbət yükləmiş hidrogenlərdir. Bu mənfi oksigen və müsbət azot bir-birini cəlb edir. Bu şəkildə baş verir. Əslində burada da hidrogenlərlə birləşmiş bir oksigen ola bilər. Hətta bir başqası da burada ola bilər. Oksigenlər hidrogenlər ilə birləşir və oksigenlər azot və ya natriyuma yaxınlaşır. Səhvən azot dedim, üzr istəyirəm. Burada da baş verir. Oksigen natriyuma yaxınlaşır, çünki onun mənfi yüklü hissəciyi var. Buna hissəvi dipol deyilir. Bəzi mənfi yükləmiş oksigen atomları müsbət yükləmiş natriyuma cəzb olunur. Bu hissədə isə tam əksi baş verir. Burada 2 ədəd müsbət yükləmiş hidrogen atomu var. Bu müsbət yükləmiş hidrogenlər mənfi yükləmiş xlorları cəzb edir. Bir digər isə buradadır. Burada da bəziləri var. Bu kiçik su molekulları natrium və xlorun arasında dayanır. Buna görə də onlar yanaşı dayana bilmir. Onlar öz hissəcikləri kimi davranmağa başlayırlar. Bu osmalyalığın açar hissəsidir. Düşünün ki, fərdi hissəciklər suyun hərəkətinə təsir edir. Natrium və xlor vahidi maddə xarakteri daşımır. Ayrı-ayrı hissəciklər kimi fəaliyyət göstərir. Glükozanın suyun içində olduqda nə baş verdiyini düşünün. O yox olur, o buradadır. Kiçik glükozaları təsəvvür edin. Biz glukoza molekullarının böyük olduğunu bilsək də, onları kiçik çəkirəm. Bu isə sidik çöphəridir. Glukoza və sidik çöphəri yoxa çıxmır. Hələ buradadılar. Açar budur. Onlar yanaşı düzülüb. Su molekulları natrium və xlorun arasında yerləşir. Onları iki ayrı ion ayırır. Bu ionlar da öz fərdi xüsusiyyətlərini göstərir. İndi isə hər bir hissəciyə baxaq. Bu qədər çoxsaylı hissəcik suyun hərəkətinə necə təsir edəcək? Bizim glukozamız var. O buradadır. Sidik çöphərimiz də var. O da buradadır vin iç natriumumuz və 4-cü xlorumuz da var. Natrium və xlora iki ayrı maddə kimi baxıram, çünki onlar su vasitəsilə bir-birindən ayrılıb. Bu halda molar qatlıq sualımıza geri qayıdaq. Bura osmoliyarlıq və osmoliyarlıq qatlıq yazacam. Maddələrin osmoliyarlığını necə hesablandığını görək. Sidik çöphərinin osmoliyarlığı nə cədir? Urea, yəni sidik çöphəri 1 litrdə yalnız 1 moldur. Buna görə də osmoliyarlığı 1-dir. İndi glukozağa keçirəm. Natrium xloru ən son hesablayacağıq. 3 mol glukozamız var. 3 mol glukoza 1 litrdədir. Bu da osmoliyarlığı 3 edir. Burada biraz boş sahə açacam. İndi isə sıra natriumdadır. 2 mol natrium var. Gərək yenidən yazım. Mol yazmaq düzgündür. İndi biz osmollar haqqında danışırıq. Buna görə də gərək 1 mol osmol, 3 mol osmol yazım. İkisinin də necə oxşar olduğunu görürsünüz. Sözləri səhvən qarışdırdım. Bizim 1 litrdə 2 osmol natriumumuz var. Bu da ilə 2 osmol deməkdir. Nəhayət olur. O da 1 litrdə 2 osmoldur. Biz sodium xloridlə başladıq, onu parçaladıq. İndi isə ümumi osmolları hesablayaq. Ümumi osmolyar qatlığa baxaq. Ümumi osmoliyarlıq üçün hamsını toplayaq. Neçə osmolumuz var? 1 urea, 3 glukoza, 2 natrium və 2 xlor var. Toplayanda 8-dir. Ümumi osmoliyarlığı hesabladıqda cavab 8-dir. Bunu etməyin ən sadə və qısa yolu urea, glukoza, natrium xlorid şəklində etməkdir. Burada 1 ədəd, burada isə 3 ədəd var. 2 ədəd burada var. Lakin biz parçalandığını bildiyimiz üçün 2-yə vurub hamısını toplamalıyıq. Bu zaman 8 alınacaq. Bu sürətli yol idi, amma mən sizə öncə mikroskop altındakı kimi dəqiq yol göstərdim. Beləliklə, niyə 2-yə vurduğumu daha yaxşı başa düşürsünüz.